Beşinci hissə. Onlar komaya gəlib çatanda oğlan içəri keçib dünən qoyduğu şeyləri. İçərisində tilov ipi olan zəmbili, dəstəli nizəni və qarmağı götürdü. Qoca da köhnə, yamaqlı yelkən sarılmış dor ağacın çiyinini aldı. Qəhvə içməyə meylin var, oğlan soruşdu. Əvvəl avadanlığı aparıb qayığa qoyaq. Qəhvəni sonra qaydanda içərik, qoca cavab verdi. Şeyləri aparıb qayığa yerləşdirəndən sonra qəsəbəyə qayıtdılar. Sübh erkəndən aslan və balıqçılara xidmət göstərən aşxanaya gəlib, konserv bankasında adama bir qab qəhvə içdilər. Necə oldu? Yaxşı yata bildinmi? Oğlan qocadan xəbər aldı. Yuxudan ayılmış kimi görsənsə də, digər ki, onun gözlərindən hələ də yuxu tökülürdü. Özü də tez-tez əsnəyirdi. Çox yaxşı yatmışam, qoca cavab verdi. Manolin, mənə elə gəlir ki, bu gün bəxtim gətirəcək. Oğlanın adı Manolin idi. Mənə də elə gəlir. Oğlan ayağa durdu. İndi isə gedin bizim sardinyalarımızı gətirim. Hələ sənin tələ yemlərini də götürməliyəm. Mən işləyən qayıqda bütün işləri sahibkar özü görür. Kömək eləmək istəyəndə də acığı tutur. Balıqçıların çox elədi. Məndən özünə baxma. Hələ sən 5 yaşında olanda icazə verirdim ki, avadanlığı daşıyasan. Bilirəm, oğlan cavab verdi. Gözlə, bu saat gəlirəm. Mən qaydanacan, sən biraz da qəhvə iç. Burada bizə nisiyə verirlər. Oğlan yalın ayaqlarını şappıldada tələ yemi gətirmək üçün buzxanaya qaçdı. Qocanın bütün gün ərzində dilinə heç nə dəyməyəcəkdi. Bu qəhvə onun həm səhər yeməyi, həm naharı, həm də kim bilir, bəlkə də şam yeməyi idi. Buna görə də qəhvəni ləzzət ala-ala, aramla, qurtum-qurtum içirdi. Axır vaxtlar yeməyə o qədər də meyil göstərmirdi. Yemək prosesi çoxdan zəhləsini tökmüşdü, odur ki, dənizə gedəndə heç vaxt özü ilə səhər yeməyi götürməzdi. Səhərin qalsın deyə qayığın burun tərəfində həmişə bir şüşə su saxlayırdı və salam. Axşamacan ona lazım olan tək şey bu idi, sadəcə su. Oğlan sardinya və tələ yemləri ilə qayıdıb gələn kimi sahilə yollandılar. Yeridikcə ayaqlarının altından ətrafa daş çıngıl sıçrayırdı. Sahilə çatıb qayığı suya saldılar. İşin avanda olsun, qoca, oğlan çığırdı. Elə sənin də. Qoca avarların kəndir ilgəklərini halqalardan keçirə-keçirə mıxlara bənd elədi. Oturub kürəkləri əlinə aldı. Sinəsini qabağa verib başını yana əydi və suyu yara-yara dənizə üst tutdu. Hava qaranlıq idi. Səhər hələ açılmamışdı. Sahil boyu səpələnmiş başqa qayıqlar da bir-bir hərəkətə gəlib dənizə çıxırdı. Qoca onların heç birini görməsə də, avarların səsini liman sularının şırıltısını eşidirdi. Aypara təpənin arxasından gizləndiyi üçün qaranlıqda heç nə görsənmirdi. Vaxtaşırı hansısa qayıqdan adam səsi gəlsə də, qayıqların çoxunda sakitliyi idi. Sükutu dənizin sinəsini tez-tez yaran avarların səsi pozurdu. Birazdan qayıqlar limanı arxada qoyub geniş okeana səpələndilər. Səxavətli dənizin tükənməz nemətindən nəsə ələ keçirmək ümidi ilə hərə bir səmtə üz qoydu. Qoca bugün çox uzaqlara getməyi qət eləmişdi. Okeanın səhər havası, uçsuz-bucaqsız mavi sular onu öz ağışına aldı. Tozlu, tüstülü sahildən uzaqlaşdıqca hava saflaşırdı. Suyun üzündə tək-tək dəniz yosunları ışıldayırdı. Bu fosforlu işartılar qocanın diqqətini dərhal cəlb etdi. Haradasa bu aralarda okeanın dərinliyi birdən-birə artıb 700 dəniz sajeninə çatırdı. Ona görə də balıqçılar həmin yeri dipsiz quyu adlandırırdılar. Müxtəlif istiqamətli sualtı axınlar burada toqquşub bir-birinə qarışır, şiddətlə sualtı qayalara çırpılıb burulğan əmələ gətirirdi. Dipsiz quyuda hər növ balıq vardı. Beşinci hissənin sonu.